dərsimiz 5-ci sinif fransız dili dərsi heyindən bölmə 4 dərsdir, səhifə 50. Leçon 4, dərs 4, culture et civilisation. Mədəniyyət və <coughs> sivilizasiya inkişaf. En France et en Azerbaican. Fransa da və Azərbaycanda. La famille traditionnelle ou la famille modèle? Deyir, e, la famille traditionnelle yani ana neve aile veya muasir aile dona famille traditionnelle la femme ne travaille pas ana neve ailede dona famille traditionnelle ana neve ailede la femme kadın ne travaille pas işləmir elle femme au foyer elle femme au foyer Yəni foyer ocaq ailə deməkdir. Elle femme au foyer dedikdə isə yəni o evdar qadındır. Şəklində tərcümə edirik. Yəni femme au foyer evdar qadın deməkdir. Elle s'occupe de la maison et de l'éducation des enfants. Elle s'occupe de la maison o evlə məşğul olur. Et de l'éducation des enfants o evlə və uşaqların de l'éducation des enfants uşaqların təhsili ilə məşğul olur. Le ménage. Le ménage et ev işləri deməkdir. Faire le ménage ev işləri etmək. Burada deyir. Elle fait le ménage, o ev işləri edir. Le mari travaille et il gagne de l'argent pour toute la famille. Le mari travaille, deməli, ər işləyir, et il gagne de l'argent pour toute la famille və bütün ailə üçün, pour toute la famille, bütün ailə üçün. Poul gagne, poul qazanır. Gagne, gagner, gagner felidir, qazanmaq deməkdir. Il ne fait rien à la maison. O evdə heç nə etmir. Rien, heç nə etmir. Regardez les photos de ses familles. Bu ailə, yəni yuxarıda göstərilmiş ailə şəkillərinə baxın. Et və dit de quelle famille il s'agit moderne ou traditionnel. Və hansı ailə, o hansı ailə deməkdir? D. moderne ou traditionnel. Müasir yoxsa ənənəvi? En France et en Azerbaycan. Fransa da və Azərbaycanda. La famille traditionnel ou la famille moderne. Ənənəvi yoxsa müasir ailə? Dans la famille moderne, c'est différent. Müasir ailədə Bu müxtəlifdir, fərqlidir. Le mari et la femme travaillent tous les deux. Ər er və qadın travaillent tous les deux, hər ikisi işləyirlər. Après le travail, il s'occupe ensemble de l'éducation des enfants et de la maison. Ils s'occupent ensemble de l'éducation des enfants et de la maison. Onlar birlikdə uşaqların təsiri ilə və ev ilə birlikdə məşğul olurlar. s'occuper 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 felidir, məşğul olmaq deməkdir. Aujourd'hui c'est facile. Bu gün bu asandır. Il y a des appareils ménagers comme la comme la vaisselle, machine à laver, etc dir. Bu gün bu asandır. Euh il y a des appareils ménagers, euh meşə e, texnikaları e, var. E, com lave-vaisselle, gabion maşını kimi, maşinə lave et cetera. Gabion maşını kimi, maşinə lave, paltar yuyan maşını kimi vəsayə. Quand le parent travaille? Nə zaman valideynlər işləyir? Les enfants vont à l'école maternelle ou à l'école? A l'école, l'école maternelle, yani ibtidai məktəb, sinif, məktəb deməkdir. Demək, uşaqlar ibtidai məktəbə və ya u l'école normale, yani məktəbə gedirlər. Poule bébé, on trouve une nois. Körpələr üçün dayı tapırıq. Regardez la photo de ces familles et dites quelle famille est sage moderne ou traditionnelle. Şəy yuxarıdakı ailə şəkillərinə baxın və Bu hansı ailə deməkdir? Deyin. Modern utxa desen el. Müasir yoxsa ənənəvi? <coughs> e, Projet laïka, les familles en Azerbaycan. Plutôt traditionnel ou moderne? Azərbaycanda ailələr əsasən ənənəvidir yoxsa müasir? Les familles en France. Fransa da ailələr plutôt moderne ou traditionnel. Əsasən müasir yoxsa ənənəvi? Bugünkü dərsimiz bu qədər. Növbəti dərsdə görüşənədək, hələlik. MÜZİK